68 nömrəli test tapşırıq izahına baxaq. Bizdən birinci nəsil elektron hesablama maşınlarının element bazası nə olmuşdur deyə soruşur. Biz bilməliyik ki, birinci nəsil elektron hesablama maşınlarının element bazası elektron lampa olmuşdur. Doğru cavabımız A variantıdır. Digər variantları da analiz edək. B variantı integral sxemlər, üçüncü nəsil kompüterlərin element bazası olub. Böyük və çox böyük integral sxemlər, dördüncü nəsil kompüterlərin element bazası olub. Yarım keçiricilər və tranzistorlar, bəzən diod yazırlar. Bunların hər ikisi ikinci nəsil kompüterlərin element bazası olub. Bizdən birinci nəsil soruşduğuna görə doğru cavab elektron lampalar.